Deir Sultan Baba'nın birinin birinci salonudur. Burada deməli birisi gəlir. Buran tavan uçsu. Dağlı yer olub bura. Bax, belə bir dağlı yer olub. Orada yazılar. Dağ olub. Dağ uçub. Birinci girişim, birinci kameran, birinci otağın. Burada da qəbir daşları var. Müxtəlif dövrlərə aid qəbir daşlarıdır. Belə surdan tikilmiş portaldır. Surdan tikilib bura. Yəni bu arasında palçıqdır belə tikilmiş. Ehtimal ki, bu surdan tikilmədi. Buran deməli, amma orada görünür gəz var. Yəni bu qırmızı kərpiz, bişmiş kərpiz, ora gəzdəndir. Bu da gedir girir. Bax belə portaldan, belə girişdən, otağa girişdən gedir ikinci kameraya girir. Artıq ikinci kamerada gəlirlərdi. Gəbilirdi. Deməli, dəqiq hansının hansı olduğu deyilmir, yəni yazılmır. Çünki burada kitabə yoxdur. Bu amma deyilənə görə bəs Pir Sultan Baba odur. Əbu Bəkir adlı şəxsin qəbridir, müridin qəbri odur. Bəs bu da yoldaşı və həyat yoldaşı və oğlun qəbridir. Burada belə içərisi işlənmiş gəzdən işlənib. Sonra əhənglənib. Bütün ağdır bura. Əhənglənmiş yerdir. Böyle bir şeydi. Girişin tağı da orta burada da burada bu üç gün izleri görünür. Yani o tağın yani çöl ustalarına göre bak burada da böyle usma işte izleri görünür. Ama tağ hele saklayır. Burada karanquş yuvası da var. Burada da çat baba çat bile gelir. Burada da niyet var. Baba bunlar niyet letter diyerdim. Niyet niyet dilər, dua edirlər. Partadan bağlayırlar, gəlib dua edirlər və niyyət olaraq bağlayırlar. Bu da namaz qılmaq üçün nəsi lazım, ləvazimatdır. Bərpa olunub, bu taxta təzədir, nisbətən təzədir. Subağınıb, giriş subağınıb, bütün içəri salon subağınıb. Burada taxtalar var. Bu da deməli, qədim insanın fotoaparatını qoymaq üçün tripodu uçayırdılar buna. Buradan bir neçə kitab gördük burada. Bu açıqda bu yazını mən oxuya bilmədim. Amma bu Qurandır. Üstə çap olunmuş Qurandır. Bu yazını oxuya bilmədim dəqiq. Amma ehtimal ki, bu da mədərsə kitabıdır. Çünki altta izah yazılır. Nəsə belə bir şey dildə, hansı başqa bir dildə izah yazılır ya da həmin dildə yazılır izah. Bu da həmsinin. Bunu da oxuya bilmədim, açıq edeyim. Amma yox, bunu oxumaq olur. Bunu oxumaq olur. Bu da Quranda. Oxumaq olur. Belə. Uqaqda, Uqaq həm də qədimdə böyük kənd olub. İndi artıq 4 ailə yaşayır burada. 4 ev yaşayır daha doğrusu. Və əsas burada pirdə budur. Belə bir şey deyəm. Pirin? Tarixi amma dəqiq bilinmir. Belə.